Singapur hakimiyeti bugünden itibaren vatandaşlarına tibbi maskaları pulsuz paylamaya başlayıp Bir Gaz Akşamaz'a istinaden bildirir ki, Başnazir Li Xianlun bir neçe gün evvel bütün əhaliyə fərdi mühafizə vasitələrindən istifadə etməyə tapşırıq verir. Hər ailə üzvünə veriləcək çox istifadəli maskalar aprelin 12-sinə dək paylanılacaq. Qeyd edək ki, aprelin 7-sindən Singapurda həyatı əhəmiyyət kəsb etməyən bütün obyektlər də bağlanacaq.